paytaxtın uşaqlıq evlərindən birindən içərisində bir neçə min manat olan seyf oğurlanıb. Binəqədi polisin keçirdiyi əməliyyat nəticəsində hadisədə şübhəli bilinən elə həmin uşaqlıq evinin ofisantları artıq tutulub. Bu arada nəzərə çatdırım ki, oğurlanan seyf içərisindən pul çıxarılandan sonra yenidən qaytarılaraq öz yerinə qoyulub. Oğurluğun dəqiq təfərrüatları Anar Qafarovun hazırladığı reportajda. Binəqədi rayon ərazisində şadlıq evindən içərisində küllü miqdarda pul olan seyf oğurlanıb. Hadisə Binəqədi şosesindəki şadlıq evlərindən birində qeyd alınıb. Restoran inzibatçısı Nurlan Məhmədov polisə iş otağından içində 6000 manat pul olan seyfin qarət edilməsi barədə məlumat verib. Dərhal əməliyyata başlayan polis şübhəli kimi restoranda ofisiant işləyən 18 yaşlı Hikmət Atamoğlanov və 21 yaşlı Elnur İsmayılovu saxlayıb. Gecə olardı, saat 3-4 radələrində həmkarım Elnurla onlar sanırım getdi, arka pəncərə daxil olduq içəri, biraz axtardıq, seyf olan otağı, keçdi otağı. Yaxın uşaq var idi, deyir ki, gedəsən, orada getdi, lazım var qalmışdı. Çünki verəcəyim var idi, 300 man. Ona görə lazım var qalmışdı. Seyfi götdü, çıxartdı çölə. O seyfi necə açmışsın? Nə bilim, mantrofa nəsə var idi, çünki o uşaq açmışdı onu məyyum. Mühafizəçinin yatmasından istifadə edən hər iki şəxs seyfi çıxardıqdan sonra onu ilə obyektin həyətində açıblar. İçindən çıxan 6000 manat pulu isə öz aralarında bölüblər. 5000 manat iddiyəsən. Onu da böldü. İki yerə böldüsün. O da öyle, böləndən sonra çıxdıq gəldi ya. 2500 düşmüşdü, 300 manat borcuma vermişdi mən bundan. Sonra qalmışın qaytarmış, o bilir xərcdən getdirdim. Üstünə, üstümüz olan, elə yolla, taksiyə vara bura. Xərcdən də üstümüz olan da verdi, təfir bir şey özlərlə. Nərə təfir verdiniz? 2000 manat mənimdə olub, o bir şahıda olmalı idi, onda nə qədər olub. Saxlanan şəxslər istintaqa ifadələrində deyiblər ki, müqəddəs Ramazan ayında toy olmadığı və bu səbəbdən də pulsuz qaldıqları üçün bu cinayət əl atıblar. Hər iki şəxs barəsində Binəqədi rayon polis idarəsində oğurluq maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar davam edir.